Lavrov maraqlı çıxış edib və Lavrovun çıxışından çox maraqlı məqamlar yayılıb, azı təmsəçilər sosial şəbəkələrdə Lavrovun çıxışlarından bu, bu bu məqamları oxuyanda buların Qazaxıstanda nə itinin azlığını, bunlar Özbəkistanı niyə hədələdiyini, bunlar Türkmistanda nə axtardığını, bunlar Tacikistanı niyə bu günə saldığını, bunlar Ermənistanı niyə forpost elədiyini, bunlar Azərbaycanın niyə haqq qoymadıkları Aytdım, ortaya çıxır. Mən sizə Lavrovdan misallar gətirəcəm. Görün Lavrov nə deyir. SSR-i dağılandan sonra Qərb ilə bağladığınız yeni xoşməramlı sazish nə idi? Keçmiş Varşova müqaviləsi ölkələri və Avropa ittifaqının şərq sərhəddi Rusiyaya üçün təhlükə yaratmayacaqdı. Fəsindi və vəziyyət necədir? Lavrov soruşur. Baltik dənizindən Qara dənizə qədər uzanan xəttdə yerləşdirdiyiniz yüzlərlə baza və on minlərlə əskər var. Avropiya deyir, Amerika deyir, Qərbə deyir. Bu qarşılıqlı anlaşma və təhlükəsizliyin pozulmasıdır. Yəni Lavrov deyir ki, mən ölüm, mən ölməyə davam edirəm, Rusiya çöksün, şəhərlərlə baxa bilmir. Şəhərlərinin yollarını bağlayıb ki, oğurluq olmasın. Şəhərlərinə baxa bilməyən Rusiyaya nə deyəndə Avropiya siz O vaxta qalmalı idiz. Biz o SSL dağılmasından sonrakı vəziyyətdə qalmalı idiz. Bir addım da bu tərəfə atmamalı idiz. Mən çox açıq deyirəm. Lavrov davam edir. Rusiya səbrinin sonuna çatıb. Təhlükəsizliyimiz üçün bütün addımlar atılacaq. Heç kim bizi təhqiq etməsin. Yeyə bilməyəcəyi bir loxma yeməsi. Yəni nə bilmə, nə yeməsin. Adam Adam-adam deyir, əv, yemə. Ki belə də. Dövlət Rusiya dövləti artıq Lavrovun simasında tərbiyəsizləşir. Yəni təhqir eləyir. 30 il bütün dünyaya və nə deyir? Lavrov nə deyir? Davam edir. Bizi sanksiyalarla təhdid edənlərə səslənir. Biz heç bir təhlükədən qorxmuruq. Bu təhdidlərin çox ciddi nəticələri olacaq, xəbərdarlıq edir. Lavrovun bu çıxışını dilləyənlər Rusiya həqiqətən mi Qazaxstandan çıxacaq? Həqiqətən mi ordularını geri çək çəkəcək? Rusiya 1930-ların Almaniyasının, Italiyasının faşist dövlətlərin etdiyi hərəkətləri eləyir, əziz tamaşaçılar. O zamanın Millətlər Cəmiyyəti yetərsiz idi. Bu günündə Birləşmiş Millətlər Təşkilatı yetərsizdir.